Əməkdaşımız Əmin Vaqıfovun maraqlı bir araşdırması. Elə bir aptek tapılıb ki, orada maska var, amma satılmır. Adi halda satılmır. Niyə? Gədin reportajı izləyək. Koronavirus infeksiyasının yayıldığı bir çox ölkələrdə olduğu kimi, bu virustan qorunmaq üçün istifadə olunan bəzi dərman vasitələri, o cümlədən tibbi maskalara ölkəmizdə də tələbat artıb. Bu əslər rayonlardakı apteklərdə də göstərir. Çəkilişə səhər saat 8 radələrindən başladıq. Rayonlardakı bir sıra apteklərin qarşısı boş olduğu halda bir aptekin qarşısında vətəndaşların sıxlığı daha doğrusu aptekin açılmasını gözləyən çoxlu sakinləri müşahidə etdik. Sakinlər deyir ki, təkcə bu aptekdə maska satılır. O da səhər saatlarında Onun için de gözlüyorlar. Cami bir saat ərsində maska satışı bitir. Hamı maska almağa çalışır ama belə halda onlar özlerini de təhlükə altına atırlar. Saat değil, 8-9 yası, yası gel o oh, növbe gözlüyor. Hala bir saat içeride bırakmırlar ve yanırlar, halat geyinler. Ben gelmişim, dediler ki şehir olacak. Hani alabilmedim. <laughs> Şimdi de gelmişim ve növbede ya. Ne kadar yoktu? hiçbir heç bir yerde yoktu. Ancak bir aptek. Ha bir aptek. Bir orada diye basa bastı. Sadece gel çatabilmem, kentten gel ya. də yox. İndi də yoxdur. Məsafəni qoruyurmu, vətəndaşlar? Bəli, qoruyurlar. Yalnızınıza qoraxıb gedin. Mən bir dəyəldim. İndi bir gün ərzində qarşınızda da var. Diqqət, ney nəsə? İndi şükür Allah'a, hələlik əvvəl yox idi problem idi. İndi yəqin ki, vəziyyət düzəlir. Bəs doğrudanmı rayonda Cəmil Baptistdə maska var? Çəkilişimizi digər obsektlərdə davam etdiririk. Bəzi şəxslər isə maska olduğu halda onlara satılmadığını bildirirdi. Bunun ne derecede doğru olub olmadığını yoxladıq. Bəli, maska var ama satılmır. Satdıqdan bu yuxarıdakı. Üçündən də soruşmuş ama heç birində yox. Şimdi ne oldu? Kameranın geldi, oldu. Kamerasız geldi, oldu. Üç tane keçibə üstündən. Evet. Kardeşim vermediler. Aha. Sonra kameranı görüp verdiler. Ama kameranı gören kimi ikisini verdiler. Bakın. Bu bir kutu verirler sayla 50 tane. Ama hal hazırda bu dakika kalmıyor. Gelen de bitir. Biz ise sakinler kimi bu problemin tezlikle hülle olunmasını ümit edirik. Ümit edelim ki bu hastalığı tezlikle bitsin. Bence apsik sahiplerinin ise maskaları ele özlerine kalsın.